أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Məyər göylərdə və yerdə olanların, günəşin, ayın, ulduzların, dağların, ağacların, heyvanların və insanların xeyli hissəsinin Allaha səcdə etdiyini görmürsənmi? Onların əksəriyyəti isə əzab çəkməyə layiq olanlardır. Allahın alçaltdığı kimsiyə heç kəs hörmət qoymaz. Həqiqətən Allah istədiyini edər. Biz Sina dağında bir ağac bitirdik ki, barından yiyənlərə həm yağ, həm də şirə verir. Göyləri və yeri yaradan, sizin üçün göydən yağmur endirən kimdir? Biz onunla gözəl bağçalar saldıq. Halbuki siz onların ağaclarını böyüdə bilməzdiniz. Heç Allahla yanaşı başqa bir məbud mu var? Xeyr, onlar haqdan yayınan adamlardır. Əgər yeryüzündəki bütün ağaclar qələm olsaydı, dəniz də mürəkkəb olub ardından ona 7 dəniz də qatılsaydı, yenə də Allahın sözləri qurtarmazdı. Həqiqətən Allah qüdrətlidir, müdrikdir. O sizin üçün yaşıl ağacdan od əmələ gətirdi. Budur, siz indi ondan od yandırırsınız. Otlar da, ağaclar da səcdə edir. Onun ağacını siz yaradırsınız, yoxsa biz?